Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə. Xırdalan şəhərində çox gözəl bir yerdə. Hündür mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Kubcalıdır. Ümumi sahəsi 52 kvadratdır. Çəkilişi qonaq otağından başladıq. Belə bir qonaq otağı var. İki otağa düzəlmə bir mənzildir. Burada mətbəxidir, mətbəx hissəsidir. Gördüyünüz əşyalar hər biri evdə qalır. Belə bir qonaq otağı var, gördünüz. Bura evin giriş hissəsidir, koridorudur. Burada sanitar qovşaqdır. Burada belə bir yataq otağı var. Yataq otağının qarşısından balkona çıxışı da var. Belə bir balkonu var. Ümumi sahəsi 52 kvadratdır. 5-ci mərtəbədə yerləşir. Kubcalıdır. Bu evin qiyməti 82 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.